bant gönderdi. Sizin için neler için göz alması oldu? Açığı yani her birimiz artık gözləyirdik ki, yeni sezonu Mahmud Qurbanovla devam edəcəklər. Yani kıştan sonra yani. Kıştan sonra, yani ikinci hissəsinə çempionatın. Sadəcə olaraq gözlənilməz bir qərar oldu. Amma burada Mahmud Qurbanovun açıqlaması da var idi ki, özü istifa verib gedib. Yani bir qədər nəsə fikir bildirmək çətindir. Çünki əgər özü gedibsə, burada göndərilməyi müzakirə etməyə məncə doğru olmaz. Mən belə başa düşdüm ki, yəni açıqlamayla özü istifa verib gedib. Amma biz bugün nəyə görə göndərildi kimi sual qoyub müzakirə aparsaq, məncə kluba qarşı doğru olmaz. Yəni bu mətbuatda çıxan açıqlamalara görə biz fikir bildirə bilərik yalnız. Bəs Şahin Deniyevin perspektivlərinə necə baxırsınız Sabahilə? Sabahilə siz də işləmişsiniz, sizin üçün doğma bir komandada alıb bilirsiniz, bu komanda tanıyırsınız. Düzdür, heyət demək olar ki, tamamilə fərqli bir heyətdir. Ya bugün məncə Sabahilə gələn hər bir məşqçi üçün ideal bir zamandır ki, yəni sonuncu pilladan keyfiyyətli futbolçular da var. Demək olar ki, bu futbolçularla sonuncu pillədən qurtulmaq mümkündür. Yəni bu ağır bir məsələ kimi görünmür. Amma təbii ki, təcrübəli bir məşqçidir. Mən düşünürəm ki, bu məsələnin qarşılarını qoyduqları vəzifənin öhdəsindən gəlməyə həm təcrübələr kifayət edir.